Erməni blogger Roman Baqdasaryan bu dəfə Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyan və nazirliyinin 2018-ci ilə qədər olan fəaliyyəti barədə bilinməyən faktlar açıqlayıb. 4 günlük aprel döyüşləri barədə danışan blogger bildirib ki, 44 günlük müharibənin acı məğlubiyyətini anlamaq üçün 2016-cı ilə 4 günlük aprel döyüşlərinə baxmaq yetərlidir. Bu döyüşlərdə nə Ser Sarkisyan, nə də Seyran Ohanyan, nə də erməni generalları dərs çıxardı. Тогда власти Арцаха и, в частности, Сейран Оганян и Серж Сарксян убеждали публику, что 2016-cı ilin aprelində Qarabağdakı separatçıların rəhbərliyi, xüsusilə də Seyran Ohanyan və Serj Sarkisyan insanları inandırmağa çalışırdılar ki, 4 günlük döyüşlər zamanı Ermənistan 7-8 kilometrlik ərazi itirib və dünyadakı ermənilərin böyük əksəriyyəti də Seyran Ohanyanın, Serj Sarkisyanın və separatçı generalların bu yalanına inanmışdılar. Həqiqətdə isə qeyd etmək istərdim ki, 2016-cı ilin aprelində 4 gün ərzində 21 kilometrlik ərazini itirmişdi. İtkilərə gəldikdə isə demək istərdim ki, Bako Sakyanın timsalında separatçıların müdafiə nazirliyi, eləcə də Seyran Ohanyan deyirdi ki, güya biz 4 günlük müharibə zamanı 13-14 tank itirmişik. Məndə olan dəqiq məlumata görə deyim ki, bu yalandır. Ermənistan tərəfi 29 tank itirib və Seyran Ohanyan bunu gözəl bilir. 29 tankov. I Seyran Ohanyan eto prekrasno znayet. Roman Baqdasaryan deyib ki, Serj Sarkisyan 4 günlük müharibə zamanı itirilən torpaqların separatçılar üçün heç bir strateji əhəmiyyətinin olmadığını deməsi də yalandan başqa bir şey deyildi. Когда армянская сторона потеряла Ermənistan tərəfi Lələtəpəni itirəndə nəticədə çox sayda erməni postları darmadağın edilmişdi. Hansı ki, ora ərzaq və su daşınırdı. Və bu postlar Azərbaycan ordusunun nəzarətinə keçmişdi. Yəni, 2016-cı ilin aprelində itirdiyimiz ərazilər həqiqətən də strateji əhəmiyyətə malik idi. Serj Sarkisyan bütün xalqı, diasporanı aldatmışdı. Əslində isə Azərbaycan ordusu ətrafdakı erməni postlarını da hədəf almışdı. Və beləliklə, qonşu postlar təhlükə altındaydı. Hərəkət etmə, eləcə də ərzaq və silah sursatın daşınması mümkünsüz olmuşdu. Dostavki необходимых продуктов и, соответственно, боеприпасов. Seyran Ohanyana müraciət edən Roman Baqdasaryan ondan bəzi suallara aydınlıq gətirməsini də istəyib. Господин Оганян, я хотел бы задать вам вопрос. Cənab Seyran Ohanyan, sizə bir sual verim. 2015-ci ildə Ermənistan Müdafiə Nazirliyində belə bir məlumat var idi ki, Azərbaycan silahlı qüvvələri yeni dəhşətli silahlarla, həmçinin toz ot saçan qurğuları ilə təchiz olunmuşdu. Hansı ki, qarşısına çıxan hər şeyi yandırır, məhv edir. 2015-ci ildə isə davamlı döyüş və qarşı durmalar yaşanırdı. Bu barədə isə Ermənistan televiziyasında demək olar ki, məlumat verilmirdi. Sizdən soruşmaq istəyirəm ki, nəyə görə siz bilə-bilə ki, Azərbaycan tərəfi döyüşə hazır idi, separatçıların ordusuna və Ermənistan silahlı qüvvələrinə lazımi tibbi ləvazimatlar və dərman preparatları almaq barədə göstəriş vermədiniz ki, əsgərlər həmin artilleriya zərbələrinə məruz qala bilərlər. Düz 5 il keçib, amma siz açıqlamaq istəmirsinizmi ki, müharibə zamanı erməni əsgərlərinin böyük əksəriyyəti döyüş zamanı yox, yanıq xəsarətlərin nəticəsində ölüb. Hansı ki, separatçıların Səhiyyə Nazirliyi və Hərbi Hospital uzun müddət bu xəsarətləri sağaltmaq iqtidarında olmayıb. Çünki Azərbaycan ordusunun ağır ot saçan artilleriya hücumlarına məruz qalan əsgərlər Qarabağda olan tibbi məntəqələrinə gətirilirdi. Lakin orada yanıq xəsarətlərin nəticəsində ölürdülər. Onları sağaltmaq üçün isə həkimlərin heç bir tibbi ləvazimatı yox idi. Roman Baqdasaryan, Serj Sarkisyan və Seyran Ohanyanın daha bir yalanının üstünü açıb. Belə ki, 2016-cı ildə Ermənistan rəhbərliyi və kütləvi informasiya vasitələri belə bir yalan məlumat yayır ki, güya separatçılar Azərbaycan tərəfinə dəhşətli zərbələri indirib və məhz bundan sonra 4 günlük müharibənin qarşısı alınıb və güya Azərbaycan tərəfi qorxu və dəhşət içində müharibənin dayandırılmasını istəyib. İndi mən açıqlayacağam, kim müharibənin dayandırılması üçün yalvarırdı. Güya Ermənistan tərəfi Azərbaycan ordusuna qarşı ağır, dəhşətli zərbələr endirib. Lakin reallıqda Ağdam istiqamətində Azərbaycan ordusuna məxsus cəmi 3 tank vurulmuşdu. Amma deyirlər ki, böyük, dəhşətli zərbələr endirilib. Necə fikirləşirsiniz? 3 tank vuraraq bütün dünyaya biz dəhşətli zərbələr endirmişik demək olarmı? Məhz bu yalanlara görə Ermənistan ordusu erməni generallara rahatlaşır və nəticədə insanlar aldanır. Arməniski generalı raslabilis, da? I, po suti, людей обманули.
Əlbəttə, 4 günlük müharibəni Azərbaycan tərəfinin dayandırmaq istəməsi yalandır. Bunu Roman Baqdasaryan deyir və faktlarla sübut edir. 2016-cı il aprel döyüşləri ilə bağlı bütün gerçəkləri açıqlayan bloger Ermənistan hökumətinin bütün iç üzünü yalanlarının üstünə açır.